Sumqayıt şəhər polis idarəsinin dövlət yol polisi şöbəsinin əməkdaşları şəhər ərazisində sənişin daşıma ilə məşğul olan avtobuslarla bağlı növbəti reyd keçirib. Reyd zamanı avtobuslarda əlavə oturacaqlar quraşdırıldığı və Bakı-Sumqayıt xətti üzrə qanunsuz sənişin daşıma fəaliyyəti ilə məşğul olduğu üzrə çıxıb. Məlumatınız olsun ki, artıq sənişin daşıma ilə bağlı sizə inzibati protokol təqdim olunacaq. Xahiş edirəm, yaxınlaşın. Onların bir çoxunu idarə edənlərin sənədləri qaydasında olmayıb. Bundan başqa sürücülük vəsiqəsi sənişin daşıma fəaliyyətinə uyğun gəlməyənlərin də avtobus idarə etməsi halları müəyyən edilib. Bəzi sürücülərin normadan artıq sənişin götürdükləri də məlum olub. Sürücülər barəsində protokol tərtib edilib və avtomobillər cərimə meydançasına aparılıb. Sumqayıt şəhəri polis idarəsi dövlət yol polisi şöbəsinin bu gün də fortlara qarşı növbəti reydi davam etdirildi. Reyd zamanı Bakı-Sumqayıt istiqamətində hərəkətdə olan marşrutlarda qeyri-qanuni quraşdırılmış əlavə oturacaqlar aşkarlanaraq tərəfimizdən inzibati qaydada barələrində tədbir görüldü. Eyni zamanda o da aşkarlandı ki, Fordların Bakı istiqamətindən Sumqayıt istiqamətində hərəkətdə olarkən nəzərdə tutulmuş saydan əlavə 5-6 və daha çox sərnişin minərək Fordlardan istifadə edirlər. Bakı-Sumqayıt istiqamətində hərəkət edən vətəndaşlardan xahiş olunur ki, bu tip nəqliyyat vasitələrindən istifadə etməsinlər. Qeyd edək ki, bu kimi reydlər mütəmadi olaraq davam etdiriləcək. Gülü Əliquliyeva, Elbrus İsmayılov, Dünya TV.